Ve sonda Azerbaycan'ın en büyük kapitalı insan resursudur. Prezident kimi fəaliyyətinin ilk günü biz qara qızılı insan kapitalını çevirəcəyik deyən dövlət başçısı verdiği bu sözü de tam şəkildə yerinə yetirdi. Bugün Azerbaycan'da müasir tələblərə cavab verən, vətənə bağlı, milli mənəvi dəyərləri hər şeyden üstün tutan və ən əsası dövlətinə, xalqına xidməti şərəflə, vicdanla yerinə yetirən nəsil formalaşıb. Və bu nəslin böyük bir hissəsi də məhz dövlət qulluğunun ayrı-ayrı institutlarına çalışır. Yola saldığımız həftə, iyunun 23-də dövlət qulluqçularının peşə bayramı günü qeyd olundu. Dövlət qulluğunun tarixi ölkəmizdə ilk dövlətlərin yarandığı dövrdən başlayır. Hər mərhələdə Azərbaycan xalqının dövlətçilik ənənələri özünə məxsus idarə etmə sisteminin qurulması və kadr potensialının formalaşması ilə müşahidə olunub. Kadrların sistemli şəkildə hazırlanması, onların dövlət qulluğuna cəlb edilməsi, habelə bu sahədə köklü islahatların aparılmasına isə ümumili lider Heydər Əliyevin hakimiyyət illərində start verilib. Bu islahatlar Prezident İlham Əliyev tərəfindən də uğur və qətiyyətlə davam etdirilir. Dövlət qulluqçuları qanunun tələbinə qeyd-şərtsiz riayət etməli və nümunəvi davranış sərgiləməlidir. Vətəndaşlara xidmət, onların məmnunluğunun təmin edilməsi bizim əsas vəzifəmizdir. Vətəndaşların təhsil hüququnun təmin edilməsi bizim qarşımıza qoyulmuş başlıca vəzifədir. Dövlət qulluqçuları qanunvericiliyin tələblərini qeyri-şərtsiz ümumiyyətlə əməl eləməlidirlər və nümunəvi davranış nümayiş etdirməlidirlər hər bir sahədə. Qanunçuluğun əsas prinsipi vicdanlılıq, dürüstlük və məsuliyyətdir. Və mən də öz işimdə, fəaliyyətimdə çalışan bu prinsipləri üstün tutur. Xüsusən konstitusiyamızın qəbul edilməsindən sonra vətəndaşların dövlət idarə edilməsində iştirakı ilə bağlı o xüsusi müddəanın konstitusiyaya salınması, onun ardınca 98-ci ildə dövlət idarə etməsində islahatların aparılması ilə bağlı müvafiq komissiyanın yaradılması dövlət qulluğu məsələsində köklü dəyişikliyə səbəb oldu və təbii ki, bizim ən böyük bəxtimiz onda gətirdi ki, Heydər Əliyevin bu istiqamətdə fəaliyyətinin davamlılığı təmin olundu və Cənab İlham Əliyevin hakimiyyəti illərində Azərbaycanda dövlət qulluğu nəinki Heydər Əliyev ənənələri ilə davam etdi, üstəlik çox ciddi sözün əsr mənasını keyfiyyət yeniliyinə qədəm qoydu. Təhsil Nazirliyinin hüquq şöbəsində, hüquqi təhlil və ekspertiza sektorunda aparıcı məsləhətçi vəzifəsində çalışıram. Eyni zamanda 2021-ci ilin dekabr ayından etibarən normativ hüquqi təminat sektorunun müdiri vəzifəsi də mənə həvalə edilmişdir. Dövlət qulluqçusu öz fəaliyyətində ayrı seçkiliyə yol verməməlidir və bütün bunlar hüquqi dövlətin başlıca təməllərinin müdafiəsində öz köpəsini daim verəcək. Dövlət qulluqçuları eyni zamanda dövlətin inkişaf istiqamətləri haqqında müasir dünyada cərəyan edən proseslərin trendləri haqqında aydın təsəvvürlərə malik olmalıdır. Yəni, fəaliyyət sahəsindən asılı olmayaraq dövlət qulluqçusu hər tərəfli biliklərə malik olmalıdır. Xidmətlərin hər bir vətəndaşa əl çatan olması üçün biz əlimizdən gələn səylərimizi əsirgəmirik və vətəndaşın məlumatlı olmasını, yəni qanunvericiliklə hansı hüquqların olmasını belə deyim, vətəndaşlara məlumat verməyə, onları bildirməyə özümüzü borclu sayırıq. Beləliklə, bugün dövlət qulluqçularının hər bir addımı, hər bir hərəkəti sıravi vətəndaşlar tərəfindən diqqətlə izlənilir. Hər bir vətəndaş gündəlik həyatda rastlaşdığı problemlərin həllində onlara böyük ümidlər bəsləyir. Bu ümidləri doğrultmanın isə bir yolu var. Yüksək peşəkarlıq, dərin bilik, yaradıcı düşüncə tərzi ilə, ən əsası, xalqa, vətənə, dövlətə sədaqət hissi ilə bu çətin və məsuliyyətli işin öhdəsindən gəlmək mümkündür. Uğurlar diləyirik. Bu qədər, əziz tamaşaçılar.